Salam. Bu videoda Progress IMS Medical sistemində korporativ təkliflərin hazırlanması və sığorta şəhadətnaməsinin buraxılma prosesini təqdim edirik. İlk öncə təkliflər bölməsinə daxil oluruq. Burada yeni giriş vasitəsilə müraciət növünü korporativ olaraq müəyyən edirik və müvafiq sığorta məhsulunu seçirik. Sığortalı tərəf haqqında məlumatları sistemdə axtarış verib daxil edirik. Sığortalı müştəri bazasında tapılmadığı halda yeni qeydiyyat aparmaq üçün müvafiq imkandan istifadə edə bilərik. Təklifi yaratdıqdan sonra görürük ki, məhsul adı ilə yaratdığımız üçün proqram qruplar və digər bölmələri artıq avtomatik olaraq dolub. Bu da sənədləşmə prosesini həm sürətləndirir, həm də istifadəçi tərəfindən texniki xətaların qarşısını alır. Eyni zamanda təklifdə istənilən bölmələrə düzəlişlər və əlavələr tələb olunduqda onları fərdi qaydada həyata keçirmək mümkündür. Hazırlanmış təklifi çap formasına çıxararaq müştəriyə təqdim edə bilirik. Təklif müştəri tərəfindən təsdiqləndikdən sonra sığorta şəhadətnaməsini rəsmiləşdirmə hissəsinə keçirik. Bunun üçün şəhadətnamə yarat düyməsinə klikləyib məlumatları doldurub yadda saxlamaq kifayətdir. İndi isə keçid alaq sığorta şəhadətnaməsinin elektron formasına. Burada sığorta müqaviləsinin müddəti, tərəflər və əsas şərtləri öz əksini tapıb. Müqaviləyə sığortalı şəxsləri əlavə etmək üçün sığorta olunan tabına keçid alırıq. Burada yeni yazı düyməsinə klik edərək fərdi qaydada hər bir şəxsin məlumatlarını daxil edə bilərik. Eyni zamanda böyük işçi siyahılarının idarə edilməsi üçün Excel import funksiyasından istifadə edərək siyahını kütləvi şəkildə daxil etmək mümkündür. Ardınca sığorta haqqı məbləği səhifəsinə nəzər salırıq. Gördüyünüz kimi sığortalı sayına və seçilmiş paketlərə əsasən ümumi sığorta məbləği və sığorta haqqı artıq avtomatik hesablanıb. Müqavilənin maliyyə öhdəliklərini tənzimləmək üçün ödəniş tabına daxil oluruq. Burada hissəli ödəniş cədvəli bölməsi müştəri ilə razılaşdırılmış ödəniş planını qeydiyyata almağa imkan verir. Bu qrafik vasitəsilə həm sığorta şirkəti, həm də müştəri maliyyə öhdəliklərini izləyə bilir. Yeni yazı pəncərəsinə keçid edərək müqavilə şərtlərinə uyğun son ödəmə tarixlərini və məbləğləri qeyd etməklə rəsmi ödəniş planını təsdiqləyirik. Ödənişlər hissəsinin maliyyə sistemi ilə birbaşa inteqrasiyası nəzərdə tutulub. Müştəri tərəfindən ödəniş icra olunduğu anda həmin vəsait avtomatik olaraq bu cədvələ əks olunur və maliyyə hesabatlılığı real vaxt rejimində təmin edilir. Bütün məlumatlar toplandıqdan sonra müqaviləni underwriter'a təsdiqə göndəririk. Müqavilələrin təsdiq və ya imtina nəticələrini status qeydləri cədvəlindən asanlıqla izləyə bilərik. Müqavilə təsdiqləndikdən sonra çap formasına daxil olaraq hazırlanmış şəhadətnamə müqaviləsini sığortalıya təqdim edə bilərik. Diqqətiniz üçün təşəkkür edirik.